Hamıya salam dostlar, mən Yusif. Bu günlər sizinlə birlikdə necə belə auto-clicker falan qoşmaq lazımdır, onu göstərəcəm. Bu da çox basitdir. Məsələn, OP auto-clicker. Buradan məsəl üçün çox asan olur. Yenə Microsoft Store-a giriş edirik. Girdikdən sonra bura auto-clicker bunu indiririk. İndirdikdən sonra direkt açırıq. Açanda baxın, buradakı şeyi sıfırlayırıq, sıfır eləyirik. Bunu sıfır eləyirik. Sonra heç bir şey eləməyimizə falan gərək yoxdur. Burada sağ mouse'un sağ kliki, burada da sol kliki var. Bunu şey eləyəndən sonra məsələn Minecraftda şeydir. Onun falan yəni rahat istifadə edə bilirsiniz. Məsələn blok qırma, bir yapı düzəltməkdə falan. Özəlliklə builder falansızsa, yəni çox işinizə yarayır. Məsələn deyək ki, bir ev falan düzəltmək istəyirsiniz. Yanlış yəni belə hardasa yəni belə necə fly modunda yuxarı gedə seyriyəndə bir də yəni tak mouse şey eləməyə şey falan olmur. Direkt özü otomatik olaraq basır. Məndə bir dəqiqə Minecraft şey olubdu deyə silinibdi deyə yəni bəzi problemlərdən falan oyunları silmişdim. Yeni işləyir. Yəni məsəl üçün buradan bir dənə oyuna girim. Dəqiqə. Məsələn ölüm topu girirəm. Baxın, yəni ölüm topu girəndə məsələn burada tuş ayarlaması da var. Gözləyin, dəqiqə. Yadımdan çıxdı oradan nə deyim. Dəqiqə. Settingdən məsələn buradan R eləmək istəyirəm, T eləmək istəyirəm. Oradan silib məsələn təzədən istədiyimiz bir hərfi seçib şey eləyə bilirsiniz. Yəni çox basitdir. Elədikdən sonra sadəcə bir iş qalır. Orada məsələn istədiyiniz bir oyuna girə bilərsiniz. Və yaxud da ki Roblox-da falan şey eləyə bilərsiniz. Belə simulator oyunları falan oynayanda çox işə yarayır. Dəqiqə. Yəni kaydı dayandırım, oyun şəhərləndə şey eləyərəm. Təzədən kaydı açdım, onu başlayır. Məsələn, özəlliklə Blade Ball, ölüm topu, simulator oyunları və s. bu oyunlarda çox işə yarayır. Bir dəqiqə, baxın, yəni direkt mən V-yə bastım, özü otomatik olaraq basır. Dəqiqə. Bir dəqiqə. Neysə, bəyavır oldum. Bu, mən belə deyim, xətanı eləməyin. Belə necə demək, çox belə keç və yaxud da uyumsuz bir yerdə basmayın, yoxsa ölürsünüz. Bir dəqiqə, hər hansı bir simulator oyununa girəyim. Simulator oyununa məsəl üçün girim, bir dəqiqə. Məsəl üçün buna girim. Bilmirəm, rast şeylə girdim. Çox burada kasılmışım, yox. V-yə basanda özü start eləyir, yəni şey eləyir. Stop eləmək istəyirsinizsə, dayandırmaq istəyirsinizsə, direkt təkrar V-yə basın. Başqa da heç nə. Baxın, mən məsələn gördünüz. Bastım, özü otomatik olaraq qasır. Ya mənim bu dəqiqə Counter Stone üstündə deyil. Yəni özü otomatik olaraq basır.
artezyan veya bastığımda da dayanır. Yəni bu qədər. Bir də şey göstərərdim dəqiqə. Bir də yəni, Minecraft çəkməsi var burada. Şeydə düzəltmişlər onu. Dəqiqə şey girmişəm o. Və məsələn bura girdi. Burada özdə autoclick işlətdiyimi deyəcək. Onu başa düşür. Anlaşılsın. Ay. Özellikle Minecraft'ta falan yani autoclicker çok şey yarıyor. Hiçbir olmaz. Öldürdüler. Neyse. Gördüğünüz gibi bir dakika canım ben bunu işletebilmedim. Yok hala işletemem. Neyse gördüğünüz gibi yani autoclicker həqiqətən də belə çox belə işə yarayır. Çox rahatdır. Məsələn Minecraftda blok qoyma, sağ siyah ayrı blok qoyma falan. Yəni çox işi görür. Bu günlük bu qədər. Sağ olun, salamat qalın. Videoya like atıp abone olmayı unutmayın. Görüşənədək.